olacak. Aynı zamanda Azerbaycan'ın ticaret taraftarları olan ülkelerde iqtisadi gerileme Rusya'da 4,1%, Türkiye ve İran'da ise 5% prognozlaştırılır. Göründüğü kimi Azerbaycan'da iqtisadi gerileme 2020-ci ilde beynəlxalq müqayisədə daha yumuşak olmuştur. Bu yıl Azerbaycan'da məcmur dövlət borcunun ümumdaxili məhsula nisbəti dünya üzrə göstəricidən təxminən 4 dəfə azdır. Avropa Yeniden Qurma və İnkişaf Bankının sorularına əsasən orta gəlirli ölkələrin 30%-i, aşağı gəlirli ölkələrin isə 50%-ində borc böhranı proqnozlaşdırılır. Azerbaycan karşılaştığı xarici şoklarla mübarizədə xarici deyil, öz resurslarına əsaslanmaqla borc dayanıklığını qoruya bilmişdir. 2020-ci ildə dövlət büdcəsinin azalan gəlirləri və artan xərclərinin tarazlaşdırılması üçün fiskal təzadan istifadə etməklə büdcə dürüstləşdirilməsi çərçivəsində 2,3 milyard manatlıq əlavə maliyyə təminatı yaradılmışdır. Büdcə qaydasının tətbiqini müvəqqəti dayandırmaqla 2020-ci ildə yumuşak kontrtiklik büdcə siyasətinin həyata keçirilməsi böhranla mübarizədə effektiv olmuşdur. 2020-ci ildə pul təklifinin artması və uçot dərəcəsinin azaldılması fonunda monetar siyasətin yumuşaldılması fiskal genişlənmə siyasəti ilə əlaqələndirilmişdir. Beləliklə, fiskal və monetar siyasətin əsas hədəfi makroiqtisadi sabitlik və iqtisadi aktivlik arasında optimal balansın qorunması olmuşdur. Pandemiya əleyhinə mobilizasiya olunmuş 3,5 milyard manatlıq vəsait hesabına iqtisadi gerilmə yumuşaldılmış, makroiqtisadi sabitlik qorunmuş, məşğulluğa dəstək verilmiş, sahibkarlara kömək olunmuş, sosial layihələr genişləndirilmiş, bank kreditləri restrukturizasiya edilmiş, zəmanət və subsidiyalar verilmişdir. 2020-ci ildə ölkənin strateji valyuta ehtiyatları demək olar ki, sabit qalmışdır. Azərbaycanda bu il cari əməliyyatlar hesabının balansı da tarazlığa yaxın olacaqdır. Hansı ki, inkişaf etmiş ölkələrdə, inkişaf etməkdə olan ölkələrdə cari əməliyyatlar hesabının kəsirlə qeyd alınması gözlənilir. Azərbaycan bu il həm də milli valyutasını sabit saxlamağı bacaran az sayılı ölkələrin sırasındadır. Manatın məzənnəsinin tənzimlənməsində Mərkəzi Bankda Dövlət Neft Fondunun həyata keçirdiyi valyuta ərazilərinin həlledici rolu olmuşdur. Makroiqtisadi təhlil göstərir ki, Azərbaycan iqtisadiyyatının böhranlara qarşı immuniteti yüksəlmişdir və neftin qiymətinin hətta 40-45 dollarlıq intervalında cari əməliyyatlar hesabının tarazlığı qorunur. Pandemiya şəraitində turizm, ictimai iaşə, tikinti kimi sektorların, həmçinin neft hasilatının gerilənməsinə rəğmən qeyri-neft sənayesi, elektrik enerjisi, qaz buxar istehsalı, aqrar sənayi, informasiya və rabitə sahəsi, həm də qaz sektorunda artım baş vermişdir. 2020-ci ildə Azərbaycanda qeyri-neft sənayesinin 10%-dən çox artımı, dünya sənayesində 10%-lik gerilemənin fonunda baş verməsi təqdirə layiq qaldı. Ümumilikdə pandemiya dövründə hükümətin qəbul etdiyi iqtisadi dəstək tədbirləri, eləcə də son illər ərzində biznes mühitinin əlverişliyinin artırılması sayəsində aparılmış islahatlar iqtisadiyyatın geriləyən bəzi sektorlarında 2021-ci ildə bərpa prosesinə tövbə olacaqdır. Həmsinin 2020-ci ildə Qarabağın işğaldan azad olunmuş ərazilərində bərpa və yenidən qurma fəaliyyətinə başlanılması gözlənilir. Gələn dövlət büdcəsi ilə yenidən qurma və iqtisadi yüksəlişə dəstək veriləcəkdir. 2020-ci ildə əsas kapitala investisiyalarda daxili mənbələr hesabına azalma, xarici mənbələr hesabına artım müşahidə edilmişdir. Azərbaycan iqtisadiyyatının qarşıdakı 10 ildə 2 dəfə artımı hədəfinə uyğun olaraq sərmayə qoyuluşunun böyüməsi əsas çağırış olaraq qalır. 2020-ci ilin ölkənin maliyyə və bank sektoru üçün də qlobal şoklardan yayınma, makroiqtisadi stabillik, yenidən qurma və iqtisadi yüksəlişə dəstək siyasəti ili kimi yadda qaldı. Pandemiyanın təsiri ilə cari ilin birinci yarısında bank sektorunda müşahidə olunan dalğalanmalar cari ilin ikinci yarım ilindən itibarən stabilləşmiş, kredit portfeli, bank sisteminin cəmi aktivləri, xalis mənfəəti və kapitalı negativ dalandan əsasən kənarlaşmışdır.
Kısıyla da tarihin ikinci yarısından başlayarak sektorun inkişafı ve volatillikleri ötürmesi bakımından müsbət siqnallar qeyd alınmışdır. Bank sektorunun aktivleri cari ilin sonuna doğru davamlı olarak sabitlik ve artım meyilleri göstermiş. 2020-ci ilin 11 ayının nəticələrinə əsasən 30,7 milyard manata çatmışdır. Digər tərəfdən, bankların əməliyyat mənfəəti üzrə davamlı müsbət dinamika müşahidə olunmuşdur. Regulyativ islahatların nəticəsi olarak kredit portfellerinin keyfiyyət əmsalları yaxşılaşmışdır. Ən mühüm göstəricilərdən biri hesab olunan qeyri-işlək kreditlerin ümumi həcmi 922 milyon dollar daha doğrusu manat olmuşdur və ümumi portfelində xüsusi çəkisi 6,3% azalmışdır. Bu da ötən ilin eyni dövrlə müqayisədə 3% azdır. Onu da qeyd edək ki, qeyri-işlək kredit portfelinin son illər davamlı olaraq azalması Azərbaycanın bank sistemində aparılan davamlı islahatların nəticəsi olmaqla bərabər bu sahədə ölkəmizin MDB məkanında müvafiq istiqamətdə ən uğurlu nəticələrə nail olmuş ölkələrdən birinə çevirmişdir. Eyni zamanda sektorun stabilliyi baxımından xüsusi əhəmiyyətə malik məsələlərdən biri də uzun müddətli kreditləşmə meyillərinin yaranması, uzun müddətli kreditləşmənin ümumi portfeldə xüsusi çəkisi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3% artması olmuşdur. Cari ilin analizləri onu göstərir ki, 4 bankın sistemdən kənarlaşdırılmasının əmanət və depozitlərdəki azalmaya təsirləri artıq stabilləşmə meyilləri ilə müşahid olunmaqdadır. Depozitlərin keyfiyyət göstəriciləri üzrə tendensiyalar pozitiv dinamika ilə yaxşılaşmışdır. Belə ki, ötən il müşahidə olunmaqda olan əmanətlərin və kredit portfellərinin dedollarizasiyası prosesi cari ildə də davam edib, il ərzində depozitlərin tərkibində manatın xüsusi çəkisi artıq 42% çatıb ki, bu da son 5 ildə müşahidə olunan ən yüksək göstəricidir və milli valyutanın dayanıqlığına olan etimadın artmasına göstərilən ən yaxşı indikator hesab oluna bilər. Bir neçə kəlmə də mən 2020-ci ildə institusional və idarə etmə islahatları haqqında danışmaq istərdim. 2020-ci ildə realizə edilən institusional və idarə etmə islahatlarının əsas məqsədi Azərbaycanın yerli, regional və qlobal çağırışlara daha adekvat cavab verməsi, yeni iqtisadi artım və inkişaf modelinə uğurlu keçidi təmin etmək, bunun üçün də iqtisadi siyasət və iqtisadi islahatlar çərçivəsini formalaşdırmaq olmuşdur. Azərbaycan Respublikasında iqtisadi siyasətin və iqtisadi islahatların yeni idarə etmə çərçivəsinin yaradılması məqsədi ilə 2020-ci il 9 sentyabr tarixində Cənab Prezidentin tapşırığı əsasında İqtisadi Şura yaradılmışdır. Həmçinin Cənab Prezidentin 2020-ci il 17 mart tarixli sərəncamı ilə dövlət idarəçiliyində səmərəliliyin, dövlət nəzarətinin təşkili və icra intizamına əməl olması istiqamətində görülən işlərin effektivliyinin artırılması, daha çevik mexanizmlərin yaradılması məqsədi ilə tədbirlərin görülməsi tapşırılmışdır. 2020-ci ildə işğaldan azad edilmiş ərazilərdə fəaliyyətin əlaqələndirilməsi üçün əlaqələndirmə qərargahı, Azərbaycan İnvestisiya Holdingi, Ələt Azad İqtisadi Zonası, Koronavirusla Mübarizəyə Dəstək Fondu, Yaşat Fondu, Dövlət Məşğulluq Agentliyi, Dövlət Sosial Müdafiə Fondu, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi, Sosial Xidmətlər Agentliyi yaradılmışdır ki, bütün bunların hamısı idarə etmə islahatlarının tərkib hissəsi kimi qiymətləndirilməlidir. Əlbəttə, Azərbaycanda aparılan bütün bu fəaliyyətlər beynəlxalq təşkilatların, reyting agentliklərinin diqqətindən kənarda qalmamışdır. 2020-ci ildə Azərbaycan Dünya Bankının Doing Business 2020 hesabatında 10 ən islahatçı ölkənin sırasında yer almışdır. Bununla da Azərbaycan Cənab Prezidentin rəhbərliyi ilə Dünya Bankı tərəfindən ardıcıl 2 dəfə dünyanın ən islahatçı 10 ölkəsindən biri kimi qiymətləndirilmiş, nadir ölkələrdən biri kimi tarixə yazılmışdır. Bu il ölkənin qlobal reyting sıralamasında mövqeyi 191 ölkə arasında 28-ci mövqeydə olmuşdur. Bu da əksər post-sovet, Mərkəzi Asiya və Şərqi Avropa regionu üzrə ölkələrin mövqeyindən daha yaxşı göstəricidir. Azərbaycan 2020-ci ildə davamlı inkişaf hesabatı 2020 sənədində dünyanın 166 ölkəsi arasında davamlı inkişaf məqsədləri indeksi üzrə 54-cü pillədə qərarlaşmışdır. Bununla da Azərbaycan davamlı inkişaf məqsədləri indeksinə görə dünyada hər 3 ölkədən ikisini qabaqlaya bilib,
Ya bu indekse göre Azerbaycan regional liderdi. Hesabatta Rusya 57. Gürcistan 58. İran 59. Kazakistan 65. Türkiye 70. Ermenistan 75. ve Türkmenistan 114. yerdedir. Ümumilikdə onu demek istedim ki, Azerbaycan bu il hem de Heritage Fondunun İqtisadi Azadlıq İndeksində, Ümumdünya Əqli Mülkiyyət Təşkilatının Global İnnovasiyalar İndeksində, Portulans İnstitutunun Şəbəkə Hazırlığı İndeksi 2020 reytingində və bir sıra digər mötəbər reytinglərdə öz mövqelərini yaxşılaşdırmışdır. Əlbəttə, əldə olunmuş bütün bu iqtisadi nailiyyətlər və onun beynəlxalq miqyasda inikası birbaşa Cənab Prezidentin həmişə qeyd etdiyi kimi Azərbaycan vətəndaşının maraqlarına, onun layiqli həyat səviyyəsinə və rifah halına xidmət etmişdir. 2020-ci ildə Prezident İlham Əliyevin rəhbərliyi və birinci vitse prezident Mehriban Əliyevanın yaxından iştirakı ilə həyata keçirilən sosial islahatlar, sosial siyasət baş verən hadisələrin əhalinin həyat səviyyəsinə təsirlərini minimallaşdırmaqla uğur qazanmışdır. Pandemiya dövründə həm özəl, həm də dövlət sektorunda 1 milyon 650 min vətəndaşın iş yerləri qorunmuşdur. İşsiz və qeyri-formal işləyən vətəndaşların sosial rifahını yaxşılaşdırması məqsədi ilə 2 aylıq yaşayış minimum məbləğində yaşayış minimum məbləğində 190 manat məbləğində birbaşa ödənişlər verilib, aylıq minimum əmək haqqı məbləğində 250 manat məbləğində ödənişlər isə 90 min ictimai iş yerlərinə təqdim edilmişdir. Belə ki, 12 min şəxsin cəlbini nəzərdə tutan proqram cari il üzrə maliyyə yükü 45 milyon manat olmuşdur. 2020-ci ilin 11 ayında pensiya, müavinət və təqaüd, ünvanlı sosial yardım üzrə əhaliyə ötən ilin müvafiq dövrünə nisbətən 1 milyard manatdan artıq olmaqla 5 milyard 264 milyon manat vəsait ödənilib. Bu məbləğin artımının 700 milyon manatdan çoxunu pensiya ödənişlərinin payına düşməsi, 1,2 milyon pensiyasının pensiyalarında 16,6%-lik artım nəticəsində qeydə alınıb. Bugün Azərbaycanda ödənilən pensiyalarının minimum məbləği 233 manat, orta aylıq məbləği isə 300 manat, o cümlədən yaşa görə pensiyanın orta aylıq məbləği 330 manatdır. Bu göstəricilərin növbəti il pensiyalarının orta məbləği üçün 340 manata, yaşa görə pensiyanın məbləğinin isə 370 manata qədər artacağı proqnozlaşdırılır. Yeri gəlmişəm, alıcılıq qabiliyyəti pariteti əsasında hesablananda minimum və orta aylıq pensiya göstəriciləri beynəlxalq dollar ifadəsində MDB ölkələr və Gürcistanla müqayisədə öncül mövqelərdədir. Azərbaycanda pandemiya şəraitində əhalinin hər nəfərində düşən nominal gəlirlər 2020-ci ildə təxminən 2% azalmışdır. 2020-ci ildə ünvanlı sosial yardım proqramının prosedur və qaydaları da sadələşdirilib. Bununla da proqramdan yararlanan şəxslərin sayında yarıya qədər artım müşahidə olunmuşdur. Mənzil avtomobil proqramı da uğurla davam etdirilib. Belə ki, 2020-ci ildə rekord səviyyədə olmaqla azı 1500 nəfər və fərdi evin şəhid ailələri və müharibə əllərinə verilməsi nəzərdə tutulub. Ümumilikdə bugünə qədər 9000-ə yaxın şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evlə təmin edilib. Bundan başqa 400 avtomobilin də şəhid ailələri və müharibə əllərinə təqdim olunması ilə bugünə qədər 7000-dən artıq avtomobil verilmişdir. Ümumilikdə 2020-ci il keşməkeşli il olmasına baxmayaraq Azərbaycan bu ildə Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə Müzəffər Ordumuzun iştirakı ilə böyük bir qələbə qazanmışdır. Azərbaycanın ərazi bütövlüyü bərpa olunmuşdur. Qarabağ torpaqları işğaldan azad olunmuşdur və bu Azərbaycan tarixinin ən şanlı səhifələrindən biridir və əlbəttə Azərbaycan iqtisadiyyatı da bu şanlı səhifənin açılmasında öz sözünü demişdir və 2020-ci ildə sizə təqdim olunan istər iqtisadi artım, istər makroiqtisadi siyasət, istər fiskal monetar siyasət, istər real sektordakı vəziyyət, sosial sahədə aparılan siyasət bir daha onu göstərir ki, Azərbaycan iqtisadiyyatı Azərbaycan dövlətinin uzun müddətli inkişafını dəstəkləməkdədir və Azərbaycan iqtisadiyyatının potensialı buna imkan verəcəkdir. Bir daha mən hər birinizi müzəffər qələbəmiz münasibətindən, qarşıdan gələn yeni il münasibətindən və 31 dekabr
Dünya Azərbaycanlarının Həmrəylik Günü münasibətilə təbrik edirəm. Hər birinizə işlərinizdə uğurlar arzu edirəm. Əgər suallarınız olarsa, böyük əmniyyətlə sizin suallarınıza cavab verməyə hazırım. Suallar yoxsa bir daha uğurlar, bir daha təşəkkür edirəm. Hesab edirəm ki, bu il artıq həm İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzinin, bəlkə də sizin əksər redaksiyaların sonuncu mətbuat konferansıdır. İnşallah Allah yeni ilimizi mübarək eləsin və həqiqətən də bu il hərfçilər öz sözünü dedi, gələn söz iqtisadçılarındır. İnşallah hər şey yaxşı olacaq. Təşəkkür edirəm, sağ olun. Sağ olun.